Salam, her vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz məktəblilər. 10 iyun növbəti buraxılış imtahanı baş tutacaq Allahın izni ilə. Onların şərəfinə az da olsa açmaq istədim. Ve bütün 9-culara sabah imtihan verecek bütün 9-culara zihin açıklığı arzuluyorum. Allah yüreğinize kuvvet, kollarınıza kuvvet, beyninize kuvvet versin. Hayırlı uğurlu olsun. İndi ise suallarımı təqdim edeyim. Birinci sual. Belə baxanda 7-ci sinif proqraması sayılır və hətta qəbullarda da dəfələrlə iştirak edib. Olarsa modulda x-2 çıx modulda x-y üstəgəl modulda y-4 ifadəsinin qiymətini tapın. Buyurun, əziz şagirdlər. Sizcə burada doğru cavab neçədir? Bu arada 143 nəfər hal-hazırda canlı yayındadır. Qatıldığınız üçün təşəkkür edirəm. Hüsaməddin Qurbanov. Salam müəllim. Əleyküm salam. Yox, bir deyil, altı deyil. Xeyr, cavablarınız. Bəli, artıq doğru cavab gəldi. Amma profilinizin adını bilmədim. Anlamını. Bəli, doğru cavab ikidir. İndi icazə verin, izah edeyim sizi, təbrik edirəm doğru cavaba görə. 2 üzeri x 10'a bərabərdirsə, bu deməkdir ki, x 3 və 4 arasındadır. Çünki 2 üzeri neçə 10 edər? Yəni, belə çıxır ki, x 3 və 4 arasındadır. Çünki 2 üzeri 3, yəni x 3 olsa, 2 üzeri 3 8 edir. Amma 4 olsa, 2 üzeri 4 16 edir. Ona göre x 3 ve 4 arasında kalır. Ama y, bak 5 üzeri neçə 30 eder? 5 üzeri 2, 25 eder. Ama 5 üzeri 3, 125 eder. Çox eder. Ona göre 30 kalır. 5'in 2. ve 3. kuvvetleri arasında. O mənada y 2 ve 3 arasındadır. Bu şartları biz qeyd elədik ki, modulu açaq. X çıx 2'nin modulu. X 3 ve 4 arasında yerleştiği için ifade özünü müsbət aparır. Demeli, x 2'nin modulu olduğu kimi açılır. Çünkü modul daxili ifade özünü müsbət aparır. Çıx. Gördüğünüz gibi x y'dan büyüktür. O zaman x y özünü müsbət aparır. Demeli, o da olduğu kimi açılır. Sadece karşıda mənfi var deyene bu mənfiye təsir edir. Üstə gəl. Burada y 4'dən balacadır, çünki o 2 və 3 arasındadır. Deməli, mənfidir. Onda, əgər modul daxili ifadənin işarəsi mənfidirsə, onda y çıx 4'ün modulu 4 çıx y olar. Və y-lar islah olunur. X-lar islah olunur. Mənfi 2 üstə gəl 4, 2 eləyir uşaqlar. İkinci sual. Həndəsədən vermək istəyirəm. Bərabər tərəfli üç bıçaq. Bərabər tərəfli üç bıçaq.
Ve midyanlarının cemi on iki kökte üç olarsa, üç bucağın perimetrini tapın. Buyurun. Buyurun. Vəli Əliyev, səhər bu suallar düşəcək. Bax, yenə də kövrəldim. Belə anlarda kövrəlirəm niyə? Sizə elə gəlmirmi ki, onu heç kəs bilmir ki, səhər hansı suallar düşəcək? Yəni, səhər bu suallar düşəcək, xeyir ol. Bu sadəcə bir hazırlıqdır, aydındır mı? Rahil Şükürov ən birinci doğru cavab yazıb. Bəli, doğru cavab. Ondan aşağıda Nihaz Nəsirov. Ama Ali Mendoza A kökte 3 beraberdi 12 kökte 3 yazmışsınız. Ama orada səhv eləmişsiniz. Ve doğru cevap 24'dür. En birinci yazan ise Rahil Şükürov'du. Niye? 24 doğru cevaptı. Uşaklar, medianlarının cəmi 12 kökte 3'dürsə, bunun təbii ki 3 tane mediyanı var. Onun medianının uzunluğunu tapmaq üçün biz 12 kökte 3'ü 3'e bölürük. 12 kökte 3'ü 3'e böləndə 4 kökte 3 alınır. Ve buradan giriş veririk. Beraber tərəfli üç bucağda medianın düz sıra. Ümumiyyətlə, beraber tərəfli üç bucağda bilirsiniz ki, median həm tənbələn, həm də hündürlükdür. Yəni orada hündürlükdən de onu tapmaq olur. Onu əzbər kimi qayda olaraq da tanıyanlar olur. M bərabərdir A kökdə 3 böl 2 yazılmalıdır. Və burada M hərfinin yerine 4 kökdə 3 qoyulmalıdır. A 3 bucağın tərəfini göstərir. Və kökdə 3-lər hər iki tərəfdən gedir. A bərabərdir 4 vur 2 çarpaz. A bərabərdir 8. O mənada 3 bucağın tərəfi 8 olur. Perimetr isə 3 vur 8. Yəni ki, tərəflərin cəmi 24 olur. Ona görə Rahil düz deyir. Ümumiyyətlə, Rahil və Rahil kimi düzgün cavab yazanlar, ümumiyyətlə burada olan bütün tərbiyəli, çalışqan şagirdlərə gəlsin olduz. Üçüncü sual. Üçüncü sual mən Təlniklər sistemi mövzusundan vermək istəyirəm, dəyərli izləyicilər. Burada 120 nəfər videomuzu bəyənir və bizi dəstəkləyir, əziz 9-cular, əziz Riyaziyyat İnqa ailəsi. X küçüktür Y şərti ödənərsə, A hansı aralığa daxil olar? Buyurun. Buyurun. Baxaq burada ən birinci doğru cavabı kim yazacaq? Bəli, my dreams, mənim arzularım. X-ı düz deyirsən, X 3 minus A-dır. Ama gerek Y-ı da tapasın. Sonra X küçüydü, Y bərabərsizliyini gerek həll eləyəsən. Yox, hələ ki düz yazmırlar. A küçüydü, 3 niyə? Mən onu tapmamışam. Ola bilər mənim fikrim olmuyor, ama mən onu tapmamışam. A parametrinin hansı qiymətlərində? Üç müsbət sonsuzluq yazırlar əksəriyyət. Ya mən çaşmışam, ya onlar çaşıblar. Çünki mən onu al... Aha. Trench bus. Mən onu almışam. Bax, onun aldığını mən də almışam. Yəni, sualı təqdim elədim. Elə burada qaralamada həll elədim. Yəni, mən bunu aldım. A böyük tamamı yuxarıda uşaqlar başqa cavablar yazırlar. Dedim, bəlkə mənim fikrim olmayıb. Gəlin baxaq. İlk öncə burada x tapılmalıdır. İzləyici yazmışdı 3 minusa. Çünki tərəf tərəfə çıxmışdı.
2 x'dan x çıkanda x kalır, 3 minus a kalır ve biz x'i taptık. Normalde deneyler sistemi necə həll edirik? X'i tapandan sonra yerine koyup y'i tapırıq. İkinci deneyde deyək ki, x'in yerine 3 minus a koysaq ve buradan y'i tapsaq, a üstə gəl a çıx 3. Y bərabərdir 2a çıx 3 olar uşaqlar. Düzdür. Ve x kiçikdir y şərtinə indi əməl etmək lazımdır. Ve x'in yerine 3 minus a, y'in yerine 2a minus 3 koymaq lazımdır. Ve sonra məçhullar bir yana, məlumlar digər yana. Mənfi 3a kiçikdir, mənfi 6. Yo, biz çaşmamışıq. A böyükdür, 6 bölü 3. A böyükdür, 2, çünki işarə dönür. Ona görə elə bunu variantda belə də saxlayıblar uşaqlar. Variantlarda belə də qalıb. Ümumiyyətlə, elə yenə deyirəm, söhbət birinci yazandan getmir. Düzgün cavab yazan hər kəsindir bu ulduz. Ümumiyyətlə, düzgün cavab yazanlar bir yana, burada olan bütün məktəblilərindir bu ulduz. Əziz şagirdlər. Dördüncü sual. Dördüncü sual istəyirəm. Bir məçhulu tənliklərdən isə bir dənə sual verim. Tənliyi əl edin. Buyurun. Bu arada 237 nəfər hal-hazırda canlı yayında insan var və 153 nəfər bizə qalpadır. Sevda deyir, həqiqətən çətindir. Sevda, gözəl qızım. Niyə? Öz üzərində çalış. Çətin deyilən şey yoxdur. Nihat Nəsirov. Görürəm sizin cavabınızı. Və Elşad Mustafayev. Sizin də cavabınızı görürəm. Aytən Babayev, Avtozeyqzəm, Fərid Ələskərli. Siz hamınız səhv yazmışsınız yuxarıda, amma sizdən aşağıda Samir Əliyeva. O isə yalnız iki yazıb. Orxan Azərbaycan tanıyıram, müsbət mənfi 2. İlkanə müsbət mənfi 2. Rəsul Əmirzadə tanıyıram 2. Şükürova 2. Amma yuxarıda müsbət mənfi 2 yazanlar qəbul olunmamalıdır. Ona görə mən Samirə xanımın adını qeydə alıram. 2 doğru cavabdır. Bir tərəfdən sevinirəm ki, səhv yazan uşaqlara mən bunun doğru izahını verəcəyəm. Bilirsiniz, hamımız bilirik ki, qüvvətlər vurulanda qüvvətin əsası olduğu kimi qalır. Üzr istəyirəm. Qüvvət üsləri toplanılır. 2-də 1 üstə gəl 2-də 3, 2-də 4 olur. Və 2-də 4 aydın məsələdir. 4 bölü 2, 2 eləyir və x kvadrat 4-ə bərabərdirsə, bəli, x müsbət mənfi 2-dir. Amma 9-cu sinif riyaziyyat kitabı yazır ki, mənfi ədədin kəsr üssü qüvvətinə baxılmır riyaziyyatda. Mən həmişə bunu canlılarda qeyd eləyirəm, bu gecə də qeyd eləyim. Mənfi ədədin kəsr üssü qüvvətinə baxılmır. Təkrar edirəm. Mənfi ədədin kəsr üssü qüvvətinə baxılmır. Yəni burada x mütləq və mütləq sıfırdan böyük olmalıdır. Təyin olunma oblastına görə. O mənada mənfi 2 kənar köküdür və müsbət 2 doğru cavabdır. Zamirə xanım, təşəkkürlər. Beşinci sual. Beşinci sual Mən bir sual verim. Yenə də bir məçhulu tənliklərdən vermək istəyirəm, dəyərli izləyicilər. Kvadrat. Belə baxanda 8-ci sinif proqramasıdır. Bərabərliyi A parametrinin hansı qiymətlərində x dəyişəninin yalnız bir qiyməti var?
parametrenin hızı kıymetlerinde. Buyurun. A parametrenin hızı kıymetlerinde x değişeninin yalnız bir kıymeti var. Bakalım kim doğru cevabı yazacak aziz şagirdler. Ruslan Qasımov düz yazmırsız və aşağıda olanlar da düz yazmır. Baxın kim düz yazacaq. Bu əslində çox maraqlı sualdır. Sadiq Babayev girişdə giriş düzdür amma cavab zəhmət olmasa. Armendoza siz yenə yanılırsınız. Sizin yazdığınız yəni qəbul edə bilmərəm. İndi izah edəcəm niyə. Səbirli olun. Qoy baxaq görək düzgün cavabı kim yazacaq. Yox. Yox. Hələ ki düzgün cavabı yoxdur. Ayşə Qarayeva sizdə bir dənə məqam var. Mən bu sualı sırf ona görə seçmişəm. Bu videonun bəlkə də maraqlı sualıdır. Siz orada bir dənə məqam var, güclü məqam. Ona fikir vermirsiniz. Baxın, nə qədər cavablar gəlib, amma hamısı səhvdir. Yox, uşaqlar, baxın. Hamısı səhvdir. Mən baxıram ki, görüm doğru cavabı mən tapa biləcəm bu yazdıqlarının arasında. Armendoza. Niyə? Niyə elə düşünürsünüz? Aha, Armendoza görün nə deyir Anar? Deyir, A bərabər 0 olmaz mümkün deyil. Çünki o zaman 5x bərabər 0 olur və sonsuz sayda 50 olur. Ay Anar, 5x bərabər 0 tənliyinin haçandan sonsuz sayda 50 var ay oğlan. Allah Allah, mən nə qədər gözlədim gör. Baxın, bayağıdan bəri gözləyirəm. Amma düzgün cavab yazan hələ ki yoxdur. Əslində Anar yazıb, yəni Armendoza, amma... Qoy özüm izah edeyim, tapa bilmədiniz uşaqlar. Baxın, bayağıdan görün nə qədər söhbətlər gəlir. Amma hələ ki düzgün cavab yoxdur tam olaraq. Yoruldum uşaqlar. Nə qədər cavab gəlir, amma mənim düzgün cavabım gəlmir. Küstüm sizdən uşaqlar. Baxın. Mən yazım uşaqlar, mən nəsə görmədim, yəni bayaqdan bəri gözləyirəm, icazə verin, icazə verin. Deməli, biz bilirik ki, kvadrat tənliyin nə zaman, bu bir kvadrat tənliyidir, bəli. Və kvadrat tənliyin nə zaman yeganə kökü var, yəni x-in yalnız bir qiyməti var nə anlamdadır? Yeganə kökü var anlamındadır. Düz deyirsiniz, d bərabər 0 yazılmalıdır. Yəni, qayda olaraq. Diskriminant b kvadrat minus 4ac. Yəni, 5-in kvadratı minus 4 vur a vur 4a. Bəli, bunu 0-a bərabər yazırıq. Aydın məsələdir. Və 16a kvadrat bərabərdir 25. A kvadrat bərabərdir 25 böl 16. Bir siz yazırsınız mənə 5 böl 4-ü. Sadəcə tam olaraq yazmırsınız. Nə anlamda deyirəm tam olaraq? Baxın, Orxan Azərbaycan, onu yəni, gec də yazsa, onu götürərəm əralda və sıfır oğlan düz yazır. Ola bilər, yuxarıda da yazanlar var, söhbədən birinci yazandan getmir. Amma bu doğru cavabdır. O,
Ali Mendoza nəsə şübhələndi, özü özünü inkar elədi orada. Yazır ki, A bərabər sıfır ola bilmək, elə bil ki, biz ona dedik, A sıfır olmalıdır. Əslində, ona heç kəs demədi, mən buradan səsləndirmədim. O özü özündən şübhələndi, o birbaşa cavab yazdı. Ola bilər, o söhbətlərdə kimsə ona deyib, o ona izah eləyir ki, A sıfır ola bilməz, əgər A sıfır olarsa, 5x bərabər sıfır olanlar ötənliyin sonsuz sayda əlli olar. Mən də ona cavab verdim. Yəni, A beraber sıfır niye kabul olunur? Çünkü uşaklar A'ya sıfır koyanda az şagirdler. Burada. Anar demişken bizim tenliğimiz 5x beraber de sıfır halına düşür. Ve hemen tenliğin doğrudan da yegane kökü olur. X beraber de sıfır böl 5 x beraber. Ona göre doğru cevap budur uşaklar. Orhan Azerbaycan teşekkür ederim izlediğiniz için. 6. sual. Kvadrat köklərdən sizə bir dənə sual verin, əziz şagirdlər. Kök altında sadə sual verək, beyniniz ağramasın qoy. Buyurun, bu nəyə bərabərdir? Buyurun. Baxanda 8-ci sinif proqramasındandır. Nihat Nəsirov. Oğlan bayağıdan necə deyirlər siz demişken özünü öldürür. Yani cevaplarda, söhbətlərdə çox aktivdir. Ama artık en nihayet qalibsiz. En nihayet. Yersiz insan mübarizə aparır ve axır ki nail olur. Aferin sənə, Nihat. 4 sıx kök altında 15. Təbii ki, bu uşaqlar için sadə bir sualdır. Uşaqlar bilmem niyə bir yazıblar. Bilirsiniz, normalde kvadrat kökü aparır, ifadə modunda kalır, onu hamı bilir. Ve kökdə 15 sıx 4 mənfi bir ədəddir. Çünkü kök altında 15 4'ten balacadır. O 3 ve 4 arasında yerleşen bir ədəddir. Niye? Normalde belə də baxırlar. 4 kök altında 16'dır ve kök 15 sıx kök 16 mənfi bir ədəddir. O mənada kök 15 sıx 4'ün modulu 4 sıx kök 15 olar ve bu cevabdır. Teşekkürler. 7. sual. Burada 320 nəfər canlı yayındadır. Katıldığınız için teşekkür ederim, hörmətli izleyiciler. Çünkü sizin varlığınız, sizin çoxluğunuz beni ve burada olan mektebleri ruhlandırır. Sual. Belə baxanda 7-ci sinifdə sabah ola bilər. Ola da bilər, olmaya da bilər. Buyurun. Senan Almansov, salamlayıram sizi. Ol, bir iki haftada özünü öldürürəm, birinci yazım alınmır, deyir. Ebi yox, canın sağ olsun. Nihat 12 yazdım. Nihat 100 falan. Nihat gördüm onsuz mesaj geri alınır. Gördüm ama 12 yazmıştın. Çünkü sen çox həddinin qüvvətini hesablamıştın. Sende günah yoxdur. Doğrudan da bu çox həddinin qüvvəti 12'dir ama Kenan Həşimli 6 niye yazıb? Ve doğru cevap 9'dur. Misir Məmmədov. Onu da tanıyorum. Yani qaliblərdən tanıyıram. Uşaqlar Misir deyir, cavab 9'dur. Düz deyir. Düz deyir. Yani çünki normalde sərbəst deyəndə bu mötərizə daxilində müsbət 3 nəzərdə tutulur. Sadəcə burada kvadrat var nəzərə alırıq. Belki top yox. Qüvvətini tapmışlar da 12 tapanlar. Burada da müsbət 1'dir. Qırağda 3 var. Ona görə müsbət 1'in 3-cü qüvvəti nəzərə alınır. Və 9 vur 1 cavab 9 olur. Misir, sağ ol. Sen de sağ ol. Burada olan mekteliler de sağ olsun.
Sekizinci sual. Natural'dan bir sual vermek istedim. Bugün de natural iştirak elədi. Buyurun. Aysu deyir müəllimə məzunlar üçün olacaq qızım. Bir də bu 9-cu siniflərə bu ayın 9-un 10-un yola verək narahat olmayın. Sizə də dəstək olacağım. Artıq yazdılar. Nihat, sən yazmışsan, səni götürməyə çünki hər dəfə dava düşür. Sən artıq qaliblərdə olmuşsan, qoy səndən aşağıda olan oğlanı götürək. Fərid Hüseynli, Nihat inciməz məndən. Fərid Hüseynli, qalibsiniz. Səndən aşağıda Emin var. Mübariz Hacıyev var, Mayıs Mirzəyev var, Şahin Musayev var, Arimendoza vesaire. Yine de Fərid Hüseynli. Bəli, doğru cevap 8'dir ve ulduz sizin de uşaqlar. Niye? Çünkü bu qaydanı naturaldan şagird tanıyor. Elə bir Samı tanıyır. Bir görsə elə uşaq var ki tanımır. Ve bunu bizim canımızda görür, göz yaddaşı kalır yadında. Bilirsiniz ne kadar faydalıdır bu sınavlar. Bu bir qaydadır uşaqlar. Bunu əzbər bilməlisiniz. AB böl C kök altında. AB orada verilmiş ədədlər de C ortak olmayan sadə vurğuların hasılı. Yani konkret qayda. 64'ün kvadrat kökü 8. A ne yaxşı bura bax. 8-ci sualda cevap 8. Maraqlıdır. Mən toplu yanımdadır. Başka kitablar çevirirəm, vərəqləyirəm. Gözümü hansı sual dəyirsə onu yazıram ekrana. Bu bir təsadüfdür. Maraqlıdır. 9-cu sual. Bir bərabərsizlik bugün de iştirak elədi. Xətti bərabərsizlik iştirak elədi. Ama istəyirəm bugün biraz ayrı istiqamətdə bir bərabərsizlik verim uşaqlarsa, ama sadə verəcəyim. Buyurun, bərabərsizliyi həll edin. Tutu Tahirova. Tutu, ne güzel adın var. Tutu hansı kinodadır? O kızın Qaraca kız. Orada da deyəsən. Tutu Tahirova deyir, mənim de adımı səsləndirin, zəhmət olmasa. Bərabərsizliyi həll edin. Orada izleyici deyir, bəs Əkop soruşsa, Əkopun düsturu budur, hörmətli izleyici. Əkop bərabərdir, elə bil, kök altında ABC. Bunun düsturu belə var. Nəyi çox çətin yolu ilə başa salıram, hörmətli Dag adlı izleyici? Nəyi çox çətin yol ilə başa salıram? Bundan artıq necə başa salınabilir? Və bərabərsizliyi həll edin deyilir. Sadiq deyir, mənfi 3-dən fərqli. Yox da Sadiq, düz demədin. Axır ki, Aytac Niyazova, o qız da həmişə canlılarda olur və həmişə qalib olmağa canıqdır. Axır ki, çoxdan da yazmırdım adı ekrana. Aytac Niyazova, təbrik edirəm sizi. Yani kabul edirəm. Aslında yani cevap düzdür, narahat olmayın. Yani ulduzunuzu verim. Dikkat edin uşaqlar. Kök altında 3, çıx 2. Mənfi bir ədəddir. Niye mənfi ədəddir? Kök altında 3'dən 1,7 çıxır təqribən. Minus 2 mənfi alınır. Ya da belə demək olar. 2'ye baxaq, kök altında 4 kimi. Kökdə 3, kökdə 4'dən azdır. Azdan çox çıxanda mənfi eləyər. Ve ədəd mənfidirsə, bunu attık. Bunun da mənfi olması lazımdır. Kəsrin işarəsinin sıfırdan böyük olması için sürət mənfidirsə, məxrəcinin de mənfi olması lazımdır. Loru dildə desək, bu ədəd mənfidir deyənə bu işarəni dəyişirik. De, bəzi adamların beyni ilə götürür. Dəyişirik və kiçik sıfır. Yəni, Aytac xanım mənə belə göndərmişdi.
qiymətlərdə. Amma mən qəbul elədim. Evi yox. Yəni mənə aralığı yazmamışdı. Canı sağ olsun. X kiçikdir, mənfi 3 alınır və X daxildir, mənfi sonsuzluq, mənfi 3. Əla. 10-cu sual. Bir şola bir de buna baxın. Ən kiçik qiymətini tapın. Bu da maraqlı tipdir. Eybi yox, Sadiq. Narahat olma. Səid Sultan, pis izah edirsiniz. Eybi yox, canın sağ olsun oğlum. Narahat olma. Bu mənfi 3 deyil, yox Xədicə. Mən bilirəm sən niyə mənfi 3 deyirsən, çünki alışı qıyardasa qırağda qalan ədəd, hə Xədicə? Amma yox, burada yox. Baxım kim düz yazacaq. Baba, nə qədər adam görür səhv cavab yazıb. Axır ki, Cahangir Mehdiyev. İndi fərqi yoxdur Cahangir yoxsa kimsə mən yazdım deyə narahat olur, həyəcan keçirdir. Xeyr uşaqlar, həyəcan keçirmək lazım deyil. Əsas sizin qazandığınız bilmədiyinizi öyrənməkdir, əziz şagirdlər. Və icazə verin izah edeyim burada niyə? Doğru cavab 6'dır. Baxın uşaqlar, bu test toplusunda ifadələrin ən kiçik və ən böyük qiymətlərinin tapılması səhifə 52 oradan olan bir sual tipidir. 4 dənə ard-arda var. Test toplusunda qəbullarda ikinci qruplarda hətta mən dəqiq bilirəm ki, iştirak eləyib bir neçə dəfə belə baxanda, amma sinif olaraq 7-8-ci sinif sayılır. İbi bu sıfıra çevrilir. Loro dildə desək, minus olan mötərizə kres. Yəni o sıfıra çevrilir. Y kökü altında 2 olanda. Yəni bu ifadənin aldığı ən az qiymət orada sıfır olur. Amma plus olan mötərizə belə deyil uşaqlar. Burada müsbət 3-ü nəzərə alırıq. Yəni müsbət 3-ün kvadratı. Minus olan mötərizəni bir dəfə kres deyirik. O sıfırlaşır. Amma bu yox. Plus olan mötərizə sıfırlaşa bilmir. O mənada 3-ün kvadratı. Burada da minus 3 var. Təbii ki, onu da nəzərə alırıq. Bu axırdakı mənfi 3-ü də nəzərə alırıq. Elə bir 3-ün kvadratı çıx 3. 9 çıx 3, 6. Bu belə bir şeydir. İndi mən məyə qulaq asım, bir dənə də bundan göstərim sizə 10-cu sual test toplusunda. Yəni tam yaxşı başa düşməyiniz üçün. Bu burada dediğim üsulla gedək. Yəni ki bu krestədir, bu sıfıra çevrildi. Burada müsbət 5 kvadrat nəzərə aldıq. Burada da müsbət 4 kub nəzərə aldıq. Bu belə bir şey. 25 üstə 64, 89. Belə bu qədər. Əziz şagirdlər. 10 iyun 10 sual. Sizlərin şərəfinə gəldi. Sabah 10 iyun tarixində imtahan verəcək bütün 9-culara videonun əvvəlində də dedim, sonunda da deyirəm. Uğurlar arzulayıram. Xeyirli uğurlu olsun, narahat olmağa dəyməz uşaqlar. Çünki sizin əsas illəriniz hələ qarşıdadır. Əziz 9-cular, darıxmayın, ürəyinizi sıxmayın. Sizi boya başa çatdıran valideynlər sağ olsun. Sizi bax bu cür savada biliyə çatdıran müəllimləriniz var olsun. Hər zaman zirvələrdə olun. Valideynləriniz də sizə baxsın, fəxr eləsin. Müəllimləriniz sizə baxsın, fəxr eləsin. Siz bizim gələcəyimizsiniz, əziz uşaqlar. Sağ olun. Gecəniz xeyirə qalsın.